İtalyan paytaxtı Roma'da keçirilən 17 yaşadakı güləşçilərin dünya çempionatında uğurlu çıxış edən Yunan Roma güləşçi üzrə millimiz ötən gecə vətənə qayıdıb. 3 gümüş və 4 bürünc medal qazanaraq 130 xalla komanda hesabında ikinci olan güləşçilərimizi Heydər Əliyev Beynəlxalq Hava Limanında Gənclər və İdman Nazirliyi ilə Azərbaycan Güləş Federasiyasının rəsmiləri, idmançıların ailə üzvləri, məşqçilər və güləşçilər qarşılayıb. Təbii ki, komanda hesabında yaxşı dəyər, yaxşıdır. 130 xal bugünə kimi dünya çempionatından qazanılmayıb. Yeni yetmələrdən ibarət komandadan gedir söhbət. Amma ikinci olmaq da, biz təbii ki, istəyərdik birinci olaq, amma ikinci olduq. Yəni, bugün bu qismətiymiş. Bununla da kifayətlənməliyik hal-hazırda. 4 görüş keçirdim. 3-ünü təmiz qələbə ilə qalib gəldim. Qızıl medal gözləyirdim, tək özüm yox, müəllimlərim də qızıl medal gözləyirdi, amma qismət olmadı. İnşallah gələn səfər səhvlərimin üzərində işləyib qızıl medal almağa çalışacağam. Mən yəni finalda yaxşı da güləşə bilərdim, komandamıza qızıl da gətirə bilərdim, amma müəyyən səhvlərə görə finalda gürcü rəqimə yenildim, amma inşallah gələn yarışlarda bu medalı qızılla əvəz edəyərəm.